بسم الله الرحمن الرحيم. Həmçinin sual verilir ki, Yeni Zelandiyada baş verənlərlə əlaqədar videoları yəni paylaşmaq olar mı? Yəni birinci bildirmək istəyirəm ki, həqiqətən yəni bu hadisə yəni çox sarsıdıcı, çox ağrılı bir yəni hadisə idi. Yəni Allah Taala orada dünyasını dəyişənləri cənnət əhlindən etsin, şəhidlərdən yazsın və sağ qalanla yaralılara şəfa versin və həmçinin onların ailələrinə də Allah Taala yəni səbir versin. Yəni bu hadisə həqiqətən çox ağır hadisə idi. Yəni onların nə qədər yəni vəhşi olmasını və terrorist olmasını yəni üzə çıxartdı. Amma o ki qaldı, yəni belə bir şeylərin paylaşılması haqqında. Yəni ümumiyyətlə qayda odur ki, məsələlərdə biz qayıtmalıyıq Quran və sünnəyə və Allah Taala da Nisa surəsi 83-cü ayədə buyurur: "Feyda ca'ahum amru minəl əmni avul xawfi əda'u bi." Yəni onlar əminamanlıq və yaxud da qorxu barəsində bir xəbər gəldiyi zaman onu yaydılar. "Və lə radduhu ilər rasuli və ilə ulil əmri minhum lə'alimahu alladīna yastanbitūnahu minhum." Əgər onlar bunu Peyğəmbər sallallahu aleyhi və səlləmə və o işlərdən fayda çıxaranlara, yəni qaytarsaydılar, onlar bilərdilər ki, yəni bunun yayılıb-yayılmaması məqsədə uyğundur, yoxsa uyğun deyildir. "Əvələu lə fadlullahi aleykum və rəhmətuhu lətəbəətumu şeytanı illə qalilə." Əgər Allah Teala'nın sizə lütfü mərhəməti olmasaydı, sizin az bir qisminiz istisna olmaqla çoxunuz şeytana uyardınız. Və bu barədə alimlər, yəni belə bir video çarxların yayılmasını məsləhət görmür. Böyük alimlərdən soruşulub, yəni xəbər deyilə bilər. Çünki belə bir xəbərlər, yəni video çarxların yayılması həqiqətən yəni insanlara müxtəlif cür yəni təsir edə bilər və insanların hissiyyata və emosiyaya qapanmasına yəni gətirib çıxara bilər. Ona görə insanlar müxtəlifdir və bu baxımdan da yəni məsləhətləşmədən, soruşmadan yayılması düzgün deyil. Və bəzən də belə bir yəni hadisələr və yaxud da video çarxların yayılması müsəlmanlarda da qorxu yarada bilir. Və ola bilər ki, belə bir şeylər məqsəd yönlü qoyulur və müsəlmanlarda iman məfhumunu aradan qaldırmaq üçün və yaxud da Allahın rəhmətinə ümidsizliyin yaranması üçün məqsəd yönlü belə çox şeylər ola bilir. Və ona görə məsələdə diqqətli olmalıyıq. Yəni bəzən göstərirlər ki, müsəlmanların etdiyi hərəkətləri və bununla müsəlmanları və yaxud da İslamı vəhşi bir din kimi göstərirlər və yaxud da bəzən də əksinə müsəlmanların qırıldığı yerləri göstərirlər. Müsəlmanlar da heç nə edə bilmir. Və bir tərəfdən onlar həm İslamı gözdən salır və ikinci tərəfdən də müsəlmanlarda Allahın rəhmətinə, Allahın yardımına ümidsizlik yaratmaq istəyirlər. Və bəzi insanlar, hətta müsəlman kimsələr, yəni düşünürlər ki, bəs hanı Allahın yardımı? Yəni bu qədər şeylər olur, bu qədər yəni zülümlər, hadisələr olur, bəs hanı Allahın yardımı? Və bu cür insan Allah barəsində pis zənnə düşərək, Allah qorusun, yəni küfrə də gətirib çıxardır. Amma bilməlidir ki, Allahın yardımı yaxındır, Allahın yardımı var. Bu, baş verən hadisələrin özündə də yəni böyük bir hikmətlər olur. Zahirən şər olsa da, amma onun aqibətində həmişə yəni xeyirlər olub. Və bu birinci deyil. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründən başlayaraq, yəni bu cür hadisələr var. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləmin gözünün qarşısında belə Ammar ibn Yasirin anasını, atasını öldürdülər. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm
Ammara nəyi tövsiyə etdi? Sabran ya Əli Yasir, innə məvidəkumul cənnə. Ey Yasirin ailəsi, səbr edin, sizin görüş yeriniz cənnətdir. Yəni elə bir anda Peyğəmbər sallallahu aleyhi və səlləm səbr etməyi tövsiyə etdi. Çünki elə bir hallar insanların coşmasına və emosiya qapanmasına, hissiyata qapanmasına gətirən bir hallardır. Və xüsusən də fikirləşin ki, o vaxtı səsli silahlar, yox, səssiz silahlar var idi. Amma yenə Peyğəmbər sallallahu aleyhi və səlləm deyə bilərdi ki, onu kim öldürübsə, yəni qayaların arxasından sakit oxla aradan götürə bilərsiniz, öldürə bilərsiniz. Amma yenə bunu da demədi, deyil, səbr edin, ey ya Ali Yasir, sizin görüş yeriniz cənnətdir. Və həmçinin digər bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm Kəbənin kölgəsində burdəsinə, əbasına söykənmiş halda idi və sahabələrə işgəncələr olunurdu və onlar artıq səbirləri tükənmiş və gəlirlər Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına və deyirlər ki, ələ təd'u lənə və ələ təstansir lənə. Yəni, bizim üçün Allaha dua etmirsənmi, bizim üçün Allahdan yardım istəmirsənmi? Və Peyğəmbər sallallahu aleyhi və səlləm oturur və deyir ki, yəni sizdən əvvəl yəni elə insanlar olub ki, quyu qazlardır. Və quyuya insanları qoyaraq, mişarı başının tən ortasından qoyaraq insanı ikiyə ayırırdılar və bu onu Allahın dinindən döndərməzdi. Və həmçinin dəmir daraqlarla onların ətlərini sümüklərindən ayırırdılar. Bu onları Allahın dinindən döndərməzdi. Və Allah'a and olsun ki, Allah Teala yəni bu dini tamamlayacaq. Hətta bir müsafir Sanadan Hadramovta gedəcək, yəni heç bir qorxu görməyəcək əminamanlıq içərisində. Yalnız təbii qorxudan başqa, qoyunları üçün canavardan qorxacaq. Başqa bir qorxu, yəni yolda qorxu olmayacaqdır. وَلَكِنَّكُمْ قَوْمٌ تَسْتَعْجِلُونَ Lakin siz tələsən bir qövmüsünüz. Yəni ona görə Allahın yardımı səbirli olmaqla, təmkinli olmaqla və bir də üzərimizə düşən, yəni sıravi insanların üzərinə düşən, yəni artıq danışıqlar yox, ancaq haqq olan İslamı öyrənib ona əməl etməsinə görə yardım gəlir. O ki, qaldı məsuliyyət, necə ki, İbn-i Hüseymin Rahimallah buyurur, yəni bu, müsəlman ölkələrinin başçılarının üzərinə düşən məsuliyyətdir ki, təpki göstərmək, yəni o, böyük insanların, başçılarının üzərinə düşən məsuliyyətdir. O ki, qaldı digər insanların üzərinə düşən təxribata getməmələri və yalnız haqq olan İslamı öyrənib, ona əməl etmək. Əgər belə olarsa, Allah Teala'nın yardımı gələcək. Çünki Allah Teala şərt qoyur: "İn tansurullah yansurkum və yuthabbit aqdamakum." Əgər siz Allah'a yardım etsəniz, Allah sizə yardım edər və qədəmləri sabit edər. Yəni Allah Teala'nın yardıma ehtiyacı yoxdur. Yəni Allahın əhkamlarını yerinə yetirsəniz, tətbiq etsəniz, Allahın yardımı gələr. Əgər günahlar içərisində olsaq, onda yardım gəlməyəcəkdir. Deməli, günah, yəni yardımın kəsilməsinə səbəb, yəni ümmətdə olan günahlardır, yəni asiliklərdir. Həmçinin İbn Hüseyn rahimehullah bir gözəl sözü var. Hətta Fələstində ölən uşaqlar haqqında soruşalında deyir ki, inşallah ki onlar və digər böyüklər də olsa, yəni ümid edirik ki onlar şəhidlərdir. Amma problem kimdədir? Problem deyir, həyatda qalanlardadır. Problem bizdədir ki, hələ biz bilmirik ki, yəni bizim sonumuz necə olacaq. Çünki insanın həyatda olması fitnədir. İnsan bilmir sabahsı necə olacaq. Yəni, inşallah ki, olanlar, xüsusən də ibadətə gedən insanların elə ölməsi, şəhidlik yəni dərəcəsinə qalxma ehtimalı var, umulur. Yəni Allah Teala onları şəhidlərdən etsin. Amma problem isə həqiqətən çətin olan həyatda qalanların işidir. Onların necə öləcəyi bilinmir. Yəni Allah Teala'dan istəyir ki, hər birimizin sonunu gözəl etsin. Allah Teala hər birimizi öz dinində sabit etsin və hər birimizə gözəl sonluq nəsib etsin. Hələlik inşallah bununla kifayətlənirik. Və sallallahu aleyhi